tanınmış Ukraynalı kriminal avtoritet Oleg Krapivin, Oleg Bakinski həbs edilib. Oleg Krapivin bir neçə gün əvvəl Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən Bakıda həbs olunub. İdarənin təqdimatı əsasında Nərimanov rayon məhkəməsi tərəfindən onun barəsində 3 aylıq həbs qətimkan tədbiri seçilib. Xəbərlərdən dərhal xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.